FIFA U17 qadınlar arası dünya çempionatında iştirak edəcək komandaların ölkəmizə gəlişi davam edir. Bu dəfə ölkəmizə təşrif buyuran komanda Qambiya yığması olub. Mundial iştirakçısını Heydər Əliyev adına Beynəlxalq Havalimanında FIFA U17 qadınlar arası dünya çempionatı Azərbaycan 2012-nin rəsmi maskodu Top-Top Qız qarşılayıb. Top-Top Qızın təqdim etdiyi gül dəstələrini aldıqdan və kollektiv şəkil çəkdirdikdən sonra komandanın üzvləri qalacaqları otelə yola düşüb. Qambiya yığması qonaqpərvərliklə qarşılanmalarından məmnun olduqlarını bildirib.